Artıq reabilitasiya müəssisələrində 800-ə yaxın qaziyə reabilitasiya və sosial-psixoloji xidmətlər göstərilib. 510 qazi 2370 reabilitasiya vasitəsilə təmin edilib. Müharibədə yaralanmış hərbiçilərin mühərrikli təkərli oturacaqlarla təminatına başlanılıb. 16 hərbiçi yüksək texnologiyalı protezlə təmin edilib. Daha 12 hərbiçinin müasir protezlə təmin olunması üçün ölçülər götürülüb. Bunu Şağan Reabilitasiya Pansionatının direktoru Jalə Əhsanova pansionatda keçirilən mediatur zamanı jurnalistlərə açıqlamasında bildirdi. O, ölkə başçısının tapşırığı ilə Nazirlik tərəfindən son illərdə müasir tələblərə uyğun qurulmuş reabilitasiya sisteminin qazilərimizin reabilitasiya xidmətləri ilə təminatında xüsusi önəm kəsb etdiyini bildirdi. Müalicə almaq üçün bizdə həm ümumi səbəbdən əlillər, eyni zamanda Çernobıl əlilləri, həmçinin də 1-ci və 2-ci Qarabağ müharibəsində yaralanmış hərbiçilərimiz, əlillərimiz müalicə ala bilərlər. Şağan Reabilitasiya Pansionatına xəstə qəbul olunarkən o ilk öncə həkimin müayinəsindən keçir. Bu həm obyektiv müayinələrdir, eyni zamanda laborator müayinələrdir, funksional diaqnostika kabinetləri mövcuddur. Həmçinin stomatoloji xidmət də göstərilir bizim xəstələrimizə. Eyni zamanda bizim pansionatımızda həm tibbi reabilitasiya şöbəsi fəaliyyət göstərir, eyni zamanda da sosial reabilitasiya və reabilitasiya şöbəsi xidmət göstərilir. Yəni hərbiçilərimiz və ümumi səbəbdən əlillərimiz, yəni müraciət etdikdə onlara deməli xəstəliklərinə uyğun olaraq, yəni sinir sistemi xəstəlikləri, dayaq hərəkət sistemi xəstəlikləri, ürək damar xəstəlikləri sistemi, həmçinin də psixoloq tərəfindən psixoloji seanslar təyin olunur. Eyni zamanda ambulator müraciət etdikdə hərbiçilərimiz və qazilərimiz müraciət etdikdə, yəni onlayn şəklində psixoloji, yəni seanslar da aparılır. Keçirilən mediaturda qazilərlə və digər müayinə olan şəxslərlə onlara göstərilən reabilitasiya xidmətləri barədə fikirlərini öyrəndik və hər biri onlar üçün yaradılan şəraitdən məmnunluğunu bildirdi. Burada əsas müalicə proseduralarıdır, bir də fizioterapiyadır. Əsas məndə fizioterapiya ilə belə gəlmişəm bura. Mən təzə gəlmişəm, 5 gün olar. 5 gün. Bəli. Hər şəraiti var, hər müalicələri götürülür. Sağ olsun dövlətimiz. Bu xəstəmiz Cəfərov Vahid, 1-ci Qarabağ müharibəsi əlilidir. Döyüş əməliyyatları, 91-ci ildə döyüş əməliyyatları zamanı ayağında donvurma olub, 3-cü, 4-cü dərəcəli donvurma olub və 3 barmağını ekzarkutulasiya olunub. Hər gün bax bu müalicələri götürülür. Vanna, toklardır, parafindir, idmandakı mütəmadi olaraq da müalicə arası nə qədər imkan düşdüksə gün ərzində əsasən həkim deyir ki, idmanla, yəni irəliləyiş var. Pansionatın kollektivindən çox razıyıq, həqiqətən də çox individual yanaşırlar hər bir xəstəyə, ayrı-ayrıqda yanaşırlar, yəni səmimi, dolğun və düzgün müalicəmizi 14 günlük olaraq müalicəmizi keçirik. 2019-2020-ci illərdə Yevlax, Naftalan, Lənkəran, Şəki, Xaçmaz, Sumqayıt Reabilitasiya Mərkəzləri, Mərdəkan Reabilitasiya Pansionatı, Protez Ortopedik İstehsalat və Reabilitasiya Mərkəzi əsaslı təmir olunaraq ən müasir avadanlıqlarla təhsis edilərək istifadəyə verilib. Qeyd edim ki, ölkəmizdə ən böyük reabilitasiya mərkəzi olan bütün müasir tələblərə cavab verən Şağan Reabilitasiya Pansionatı 128 palatadan ibarət olmaqla 250 çarpaylıqdır. İldə 5000-ə yaxın əlilliyi olan şəxsə effektiv təsirə malik fizioterapevtik müalicə prosedurları tətbiq edilməklə, qabaqcıl metodika və texnologiyalardan istifadə olunmaqla reabilitasiya xidmətləri göstərməyə imkan verir. Xatırladaq ki, Şağan Reabilitasiya Pansionatı bu ilin 25 fevralında istifadəyə verilib və açılış mərasimində dövlət başçısı da iştirak edib.